Salam. Həftənin sualı rubrikasında xoş gördük hər birinizi. Bu həftənin siz tərəfdən seçilən sualı, əlillik dərəcəsinin təyin edilməsi üçün müraciət qaydası necədir olub? Cavabı təqdim edirik. Göndərişin, yəni forma 88-in tərtib edilməsi üçün vətəndaş səhiyyə müəssisəsinə müraciət etməlidir. Səhiyyə müəssisəsi tərəfindən göndəriş, yəni forma 88 tərtib olunub, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik alt sisteminə ötürülür. Göndəriş alt sistem tərəfindən qəbul edildikdən sonra adsızlaşdırılır və Tibbi Sosial Ekspertiza Komissiyasına, yəni TSEK-ə göndərilir. TSEK tərəfindən vətəndaş məmur təması olmadan forma 88-də qeyd edilən tibbi məlumatlara əsasən əlilliklə bağlı qərar verilir. Əlilliklə bağlı qərar şəxsi mobil telefonuna SMS bildiriş vasitəsilə göndərilir.